Adətən inqilab nəticəsində hakimiyyətə gətirilənlər onları dəstəkləyən siyasi dairələrin maraqlarına uyğun fəaliyyət göstərir. Verilən tapşırıqları icra etmədikdə isə həmin liderlər ya fiziki olaraq aradan götürülür, ya da alternativləri ilə əvəzlənirlər. Hazırda Ermənistanda da belə bir prosesə hazırlıq getdiyinə dair güclü mesajlar var. Bu ölkənin mətbuatı ardıcıl şəkildə Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryanın qərb tərəfindən varis seçildiyinə dair yazılar tirajlayır. Bu istiqamətdə mülahizələr uzun müddətdir mövcud olsa da, Hraparak nəşrinin məlumatına görə artıq Qriqoryanla Hakim Mülkü Müqavilə Partiyasının nümayəndələri arasında münasibətlər kəskin inamsızlıq zonasına keçib. Baş nazir əvvəlcə bu ssenarini ciddi qəbul etməsə də, indi Armenin qərblə müstəqil oyunundan narahat olmağa başlayıb. İlk baxışdan bu iddia əsassız görünmür. Anti-Rus mövqeyi ilə tanınan Armen Qriqoryan demək olar ki, hər ay Birləşmiş Ştatlara səfər edən yeganə Ermənistan rəsmisidir. Onun Moskvaya axırıncı dəfə nə vaxt getdiyini isə yəqin ki, heç özü də xatırlamır. Üstəlik erməni siyasətçini təkcə Ağ Ev yox, Daşnaqüstün partiyası, erməni lobbisi və kilisəsi də dəstəkləyir. Bunların fonunda iddialara görə Fransa hər nə qədər Xarici İşlər Naziri Ararat Mirzoyanın hökumətə başçılıq etməyini istəsə də Qriqoryanın şansı daha yüksək qiymətləndirilir. Qərb tamamilə fərqli bir namizədir. Daha adekvat və daha az güzəştə gedən birini dəstəkləyə bilər. Məsələn, onlar Ermənistan Təhlükəsizlik Şurasının hazırki katibi Armen Qriqoryanı seçə bilərlər. Qriqoryan demək olar ki, bütün vacib görüşlərdə özü gedir. Xarici İşlər Nazirliyinin rəhbəri Ararat Mirzayan daha çox protokol işlərinə cavabdeh olan rəislərə oxşuyur. Digər bütün əsas fiqurlarla təmaslarda isə Qriqoryan iştirak edir. O, xarici ölkələrin dövlət katibləri və xarici işlər nazirlərinin başçıları ilə birbaşa İclaslar keçirir. Ermənistanın ən vacib fiquru kimi çıxış edir. Bu, Paşinyanın Mirzoyana güvənməməsinin nəticəsi deyil, qərbin kiminlə işləmək istədiyini sübutudur. Bu məqamda bir sual ortaya çıxır. Hazır ki, baş nazir Nikol Paşinyan da qərbin öz adamı idi. Hakimiyyətə gəldiyi gündən Avropa dəyərlərini təbliğ edir, Rusiyaya zidd siyasət yürüdür. Ölkəni qərbə yaxınlaşdırmaq meyilləri nümayiş etdirirdi. Belə bir halda nəyə görə o Qriqoryanla əvəzlənmək istəyir? Cavab başnazirin uğursuzluqlarında gizlənir. Ölkədə keçirilən rəy sorğuları hökumət başçısına etimadın kəskin azaldığını, hakimiyyətin bütün sahələrdə siyasətinin fiyaskoya uğradığını sübut edir. Orduda baş verən intiharlar, sosial vəziyyətin gündən günə çətinləşməsi, Qarabağ erməniləri ilə yaranan problemləri aradan qaldırmaq üçün hakim partiyanın mərkəzi aparat tərəfindən hazırlanan populist və ucuz şoular isə əks effekt verir. Müxalifət qanadının daha da aktivləşməsinə səbəb olur. Bunun fonunda mümkündür ki, qoca qitə Ermənistanda mümkün boşluğun yaranmasına icazə verməmək üçün indidən öz namizədini hazırlayır. Çünki görür ki, Paşinyan baş nazirlik kreslosunda uzun müddət otura bilməyəcək, gəldiyi kimi bir inqilabla yola salınacaq. Burdan aydın olur ki, qərbin Paşinyandan üz çevirməsinin ilk səbəbi onun aşağı düşən nüfuzudur. Buna şərait yaradan digər amil isə hökumət rəhbərinin ona verilən tapşırıqları tam vaxtında yerinə yetirə bilməməsidir. Qərb son vaxtlar İrəvandan konkret addımlar gözləyir. Siyasi dairələr Ermənistanın Rusiya əleyhinə bəyanatlarını artıq yetərli hesab etmirlər. Onların fikrincə Paşinyan iqtidara Avropaya yaxınlaşma siyasətinə sadiqdirsə, bunu KTMT-dən, Avrasiya İqtisadi İttifaqından, MDB-dən çıxmaq və Rusiya ilə müttəfiqliyi pozmaqla sübut etməlidir. Amma hazırda buna əks proses baş verir. Kreml son vaxtlar Ermənistanı yenidən silahlandırmağa başlayıb. Belə anlaşılır ki, Moskva İrəvanın forpost olaraq qalacağından əmindir və ikili münasibətlərdə yaranmış ziddiyyətləri müvəqqəti hesab edir. Görünür, Qərb də bu vəziyyəti müşahidə edərək baş nazirin artıq onların maraqlarını təmin etmədiyinə qərar verir. Buna görə də Armen Qriqoryana konkret tapşırıqlar verərək Cənubi Qafqazla bağlı planlarının icrasını sürətləndirməyi hədəfləyir. Nikol Paşinyandan sonra hakimiyyətə Armen Qriqoryanın gətirilməsi ABŞ-ın Ermənistanla bağlı planlarının daha sürətlə və konkret hədəflərə doğru reallaşacağını göstərməkdədir və bu baxımdan Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryanın Nikol Paşinyandan sonra hakimiyyətə gətirilməsi həm də Ermənistan və Azərbaycan arasında sülh müqaviləsinin imzalanmasını tezləşdirəcək bir addım olacaq. Digər tərəfdən Rusiyanın tamamilə Cənubi Qafqazdan, xüsusən də Ermənistandan sıxışdırılıb çıxarılması ilə nəticələnəcək ki, bu da Amerika Birləşmiş Ştatlarının uzun illərdir bölgədə həyata keçirmək istədiyi siyasətdir. Ermənistan hökumətində bu dəyişikliyin hansı formada baş verəcəyinə dair də versiyalar var. Plana əsasən hazır ki, baş nazir qərbin dəstəklədiyi Armen Qriqoryanı özünə birinci mavin təyin edəcək və bu yolla hakimiyyəti ona təhvil verərək özü xaricdə siyasi sığınacaq əldə edəcək.
Bu yerdə qeyd etmək lazımdır ki, Paşinyan Kanadanın baş naziri Justin Trudeau ilə dostluq edir və ötən il sözcülərin ölkədə daşınmaz əmlak alıb. Bir müddət əvvəl də sosial şəbəkələrdə baş nazirin Kanada pasportuna sahib olması barədə görüntülər yayılmışdı. Bunları nəzərə alaraq deyə bilərik ki, Qərbin planı hazırdır və onun artıq siyasi kulislərdə ucadan səsləndirilməsinə məqsəd yönlü şəkildə icazə verilir. Bununla belə iddiaların nə dərəcədə real olduğunu Paşinyanın yaxın günlərdə atacağı addımlar göstərəcək. Doğrudan da bu ciddi məsələdirsə və Qərb kulvarlarında müzakirə olursa, Paşinyan qabaqlayıcı addımlar ata bilər. Biz bu yaxın zamanlarda görəcəyik. Əgər Qriqoryanla bağlı hansısa əmr imzalansa, demək ki, bu deyilənlər doğrudur. Amma Qriqoryanla bağlı hansısa bir addım olmazsa, burada da iki məqam olacaq. Ya Paşinyan özü bilərəkdən hakimiyyəti Qriqoryana təhvil vermək üçün hazırlıq mərhələsi görəcək, ya da ki, bu birdən baş verəcək və Paşinyan bunun qarşısını ala bilməyəcək. Yəni, müxtəlif ssenarilər olabilir. Hansı versiyanın real olduğundan asılı olmayaraq, indiki məqamda Ermənistanda fikir ayrılıqlarının yaranmaması, prosesin qarşılıqlı anlaşma şəraitində icra olunması Cənubi Qafqazdakı vəziyyətə birbaşa təsir edəcək. Ölkədəki müxtəlif qütblərin toqquşması Azərbaycanla aparılan sülh danışıqları prosesinin dalana dirənməsinə səbəb ola bilər.